Paytaxta 37 yaşlı şəxs axşam vaxtı kürəyinə bıçaq batmış vəziyyətdə xəstxanəyə gəlib. Hadisəni polis araşdırır. Bakının Rəsimi rayonu Şamil Əzizbeyov küçəsində bıçaqla mühadisəsi qeydə alınıb. 37 yaşlı Anar Ağalarov tanımadığı şəxslə əlbəyəxə davə edib. Bu zaman Anar Ağalarov kürək nahiyəsinin sol döş qəfəsindən bıçaq xəsarəti alıb. Yaralı kürəyində bıçaqla 3 saylı şəhər klinikası xəstəxanasına çatdırılıb. Bıçaq yaralının kürəyindən çıxarılaraq maddi sübut kimi polisa təhvil verilib faxla bağlı Nəsimi rayon polis idarəsində cinayətçi başlanılıb, araşdırmalar aparılır.